hücum əməliyyatıyla ülkemizin tarihinde 30 illik işgala son koyan qələbə ilə biten 44 günlük vətən müharibəsi adı kimi həqq olundu. Bəli, əziz tamaşaçılar, mən bugün burada bizim balaca bir qirayətçimiz var. İstəyirəm ki, Babazadə Mehdiyə söz verəm. Babazadə Mehdi, gəl şiirimi söylə görək. O kadar da yürekten deyir. Ay ya Allah, bunun çiçeklerine de bak. Gel yürek Mehdi. Elinde götürüyor. İlk önce her birinizi salamlayıram. Qələbə ruhlu vətənim adlı şeir müsabiqəsində mən Babazadə Mehdi bütün Azərbaycanın şeirini sizlərə təqdim edəcəm. Meydanlarda hayran boz qurtların səsiyəm. Zalimların əcəli məzlumun kimi səsiyəm. Düşmənə qorxu salan Koroğlu nərəsiyəm. Murovam, Sabalanam Bütöv Azərbaycana, azadlığa boğuşan Qarabağ torpağıya, alqanlara boyanmış Xocalı yollarıya, az qalıb qovuşmağa Urmudan aralıya, Murovam, Sabalanam Bütöv Azərbaycana, Güneydə Şəhriyaram, Güneydə Şəhriyaram, Qüzeydə Bəxtiyar, Doğuda Xəzərəm mən, batıda İrəvana.